Ömər aşırımının füsunkar mənzərəsini ziyaret edirik. Gedəcəyimiz ünvanın sahibləri ilə burada görüşəcəyik. Onları gözləyirik. Bu müddət ərzində 1001 əziyyətlə uğrunda igidlərin canını qurban verdiyi yüksəklikləri seyr edirik. Az keçmir ki, yurt sahibləri də bizə qoşulur. Kəlbəcərin Başlıbel kəndinin 30-a yaxın sakini illər sonra öz kəndlərinə ayaq basacaqlar. Qarışıq duyğularla yola davam edirik. Vaxtımız azdır. Çünki rayon mərkəzindən ən uzaqda yerləşən kəndlərdəndir Başlıbel. 28 ildən sonra Kəlbəcər rayonunun Başlıbel kənd sakinlərinin bir qismi öz uzun həsrətdən sonra doğma dədə-baba yurtlarına doğru gedirlər və onların təəssüratları həqiqətən də sözlə əvəz edilməzdir. Qarabağ! Azərbaycan! Nəhayət Başlıbellilər düz 28 ildən sonra həsrətində olduqları doğma dədə-baba yurtlarındadırlar. Dəli Dağın, Barıqlı çayının sahilində yerləşən Başlıbel kəndi Kəlbəcər rayonunun həm əhalisinə, həm sosial-iqtisadi göstəricilərinə görə ən böyük yaşayış məntəqələrindən biri hesab olunub. 1993-cü ilə qədər toylu büsatlı olan bu kənd erməni işğalından sonra bugün xarabalığı xatırladır. 17 yaşımda tərk eləmişəm bu doğma kəndimi. İndi danışmaq mənim üçün çox həyəcanlıdır. Çünki 28 il 6 aydan sonra mən bu kəndə qayıtmağa Ali Başkomandanımız Cənab İlham Əliyevin və şəhidlərimizin, qazilərimizin sayəsində bu kəndə qayıtmağa Allah qismət etdi. Nə qədər ağrı acı olsa da, nə qədər necə deyirlər, torpaqlarımızın işğaldan azad olunmasının qürurla qeyd eləsək də, hər dəfə kəndimizə gələndə bu erməni vəhşiliyini bu yurdumuzda görəndə, dağıdılmış evlərimizi, kəndlərimizi, sosial obyektlərimizi görəndə qəhər boğur insanı. Şükür eləyirəm ki, bu ziyarət bana qismət oldu. Gəldi atamı, anamı ziyarət, qardaşımı ziyarət eləməyə. Ermənilər bu illər ərzində öz çirkin xislətlərinə sadiq qalaraq bu yurt yerimizi də dağıtmağa, viran qoymağa çalışıblar. Erməni vəhşiliyinə məruz qalan kəndin ilk şəhidinin qəbri də bərpa edilib. Başlıbelə səfər proqramı çərçivəsində 1993-cü ildə Başlıbelin ilk şəhidi Əbdüləliyev Namiq Qasımoğlunun Ermənistan Silahlı Qüvvələri tərəfindən bu ərazilərin işğalda saxladığı müddət ərzində dağıdılmış məzarı da Başlıbellər tərəfindən tam şəkildə bərpa olundu və şəhidlərimizin ruhuna dualar oxundu. Bu dağı, bu dərəni, bu gözəlliyi biz seyr eləyirik. Öz elimizlə, obamızlə, cəmaatımızla. Allah təala bütün şəhidlərimizə rəhmət eləsin. 1993-cü ildə Kəlbəcər işğal olunduqdan sonra mühasirəyə düşən Başlıbellər cəmi 2 ov tüfəngi və əhalini qoruyan əsgərlərdəki bir neçə avtomat silahı ilə düşmənə müqavimət göstəriblər. Başlıbelin işğal zamanı erməni quldurları 27 nəfər güllələyib, 2 sakini işgəncə ilə qətlə yetirib, 19 nəfəri isə girov götürüb. 44 günlük vətən müharibəsində dəmir yumruq əməliyyatının nəticəsində məğlub olan Ermənistan Kəlbəcəri öz sahiblərinə döyüşsüz təslim edib. Xalik Qurbanlı, Sədan Zeynalov, Orxan Qasımlı, Xəbərlər.